sizin mahnıdır, yoksa... Mən sizə deyim ki, bu potensial bir hitdir ha. Yani bu... Musiqisi mənim deyil. Musiqisi, sözlər? Sözləri Allah rəhmət eləsin, gözəl şairimiz Zəlimxan Yağubundur. Haa, doğrudan. Bunun Zəlimxan sözləri Yağub. Nüsrət Kəsəmənlidir, yox. Nüsrət Kəsəmənlinin sözləri. Nüsrət Kəsəmənli. Hə, bu... hə, sevgim oxuyub Zəlimxan Yağubundur. Az öncəkinin sözləri Zəlimxan Yağubunuydu. Birinci mahnı. Mən sənə deyim ki, bu potensial hitdir. Rəhmətli Nüsrət Kəsəmənli. Yəni çox maraqlı. Çox birinci mahnısıydı. Hə, Zəlimxan Yağub birinci mahnısıydı. Hə. Deyirəm ki, bu çantada çox insan fikirləşir ki, mamanın bu zinət əşyalarıdır, o bahalı saatıdır, papan Nivanın açarı oradadır. Nə var orada? Açım göstərim. Özünü yəni orada belə, belə əgər şəxsi bir şey yoxdursa... Açıb göstərirəm. İçində özünə aid nə varsa odur. Evin açarı. Aha. Evin açarı bir dəqiqə. Amma onda deməli evdə nəsə var. Evdə onlardan nəsə də evdir. Hə. Hara evdə nəsə olmalı? Hara qoyaq. Torpağa basdım necə? Burada bir güzgü var. Aha. Normal bir güzgü. Daha sonra telefonum var. Ha, yəni belə bir şey yoxdur. Belə bir şey yoxdur. Yəni rahat olun, dəyərli dostlar. Dəyərli dostlar, rahat olun. Sevgimin artıq ikinci dəfə çanta ilə efirə çıxmamın səbəbi sən demə orada belə bir ciddi bir şeyin olmaması deyil. Sadəcə olaraq tələsi efirə gəlir deyərdə çanta ilə bir yerdə gəlir. Çantasına bağımlılığı var. Bizdə evə gələndə də çantasını aparır düz qonaq otağına. Hə, yəni adətdir sadəcə olaraq. Yanında adətdir. Çantası bağlıdır ona görə. Hə, hindi gəlin onu da brend eləyək. Onu da bir gündəm eləyək. Bax, artıq sevgim papağın mahnılarını oxuyur. Səndə var repertuarda? Yoxsa? Bəli, var. Əyil bu torpağın sinəsindən öp, ilhamla irəli. Ondan sonra istəsəm də gedirəm, istəməsəm də. Hələ köçü var. Onların oxuduqları ki, duetlər var idi. Onları təzələmək istəmirsən? Məsələn, İstəyirəm, fikrim var. Kimdən duet oxumaq istəyərdim? Mən duet oxuyam. Duet, sırf duet olaraq? Yox, duetlərini tək oxuyacam. Niyə? Duet həmkarlar var ki, istəyiblər mənə yerdə. Duet oxusunlar, sağ olsunlar. Hə, elə heç kim qoymur da, mamam da qoymur. Yəni, atası da qoymur. Atası, bildin də kimi deyir. Hə, bildim, bildim. Bilsiniz nə deyir mənə? Deyir ki, sən o sözləri ona baxıb oxuyacaqsan, mən istəmirəm. Məsələn, bəyək Zeynəbin adını çəkdi mama ki, Talib Talihlə çox uğurlu duetləri alındı və bugün maşallah olsun dayanmırlar. Sonra digər duetlər var. Var, var, çoxdur, belə. Türkanın Pərviz Bülbülə ilə dueti var və ümumiyyətlə, bir çoxları var da, indi ola bizim ağlıma gəlmədi, yadıma düşmədi. Mən istəyərəm, mən çox istəyərəm. Beynimdə də tutduğum bir bəy var. Kimdir o? Yəni ki, müğənni. Çox bəyənirəm, mağnılarını da, bəstələrini, belə. Müğənnidir, meyxanaçıdır. Müğənnidir. Müğənnidir. Baş hərfi? Şöhrət, deyim də, açıq əskər. Şöhrət. Şöhrət Məmmədov. Bəli, buradan salamlayıram. Çox hörmət etdiyim, səsini çox bəyəndiyim bir müğənnimizdir. Yəni, gənc olmağına baxmayaraq, çox istedadlı buluram. Yəni, onun səsi, qısa zamanda uğur qazanmağa bacaq. Bəli, çox qəşəngdir. Yəni, mənim zövqüm oxşur, necə deyim. Şöhrət. Çox istəyərəm, amma mən neçə dəfə bunu evdə də. Amması var. Amması var ki, atası... Bilmirəm deyilir. Hə, yaxşı, şöhrət, hələ icazə vermirlər. Hələ icazə vermirlər. Yaxşı, onda gəl sən hələ ki, solo bir ifa elə bizim üçün. Tamam.